Karşımızda olan ikinci nesil Ford Fusion'dı. Bunu Avrupa'da Mondeo adından da tanıyırlar. Mənə çox qiymət belə baxanda öz Mercedesimdən sonra buna təəccüblənirəm ilk dəfə. Ki nə yaxşı bula belə ucuz qiymətə. Çünki maşın gözəl maşındır. Sizin iki variantınız var Amerikadan avtomobil gətirəndə. Ya yürüşü çox sağlam avtomobil gətirəcəksiniz. Və yaxud da yürüşü az zədəli avtomobil gətirəcəksiniz. Amerikalı necə belə pistə çıxmasın axmaq deyil ki, az yürüşlü avtomobil və saf vəziyyətdə sizə ucuz qiymətə satsın. Təbii. Mən burada ilk dəfədir ki, gömrüyə haqq verirəm ki. Amma tam qədər, bunun tullantısı ilə daxili yanma eyni şeydir də. Yəni sən onun yanacağına verdiyin pul elə daxili yanma eynidir. Yəni bu dəqiqə mən bunu işə salım tərpədim, hibriddir də. Yəni bunun tullantısı yoxdur. Bəli, bu yerindən elektromobil kimi götürülür. Ay sağ ol, amma o bişlər elə deyil. Bax bu təmiz hibriddir. Və bu həm də bizim tanıdığımız hibrid sistemidir. Yəni qorxulu bir şey yoxdur, bilirik. Yəni artıq hibrid ustalarının bundan necə lazımdır başa çıxır. Yağ dəyişmə xərcləri bardağla 110 manat, Alpinlə 90 manat. Yəni elə bir böyük məbləğ deyil. Məndə niyə çox pul istəyirsiniz məndən? Siz biraz imkanınızda balaca maşın sürürsünüz. Bir də onu mən həmişə ona görə deyirəm ki, 92 ilə hətta bugünkü bəzi çin markaları qapağı da yazır. Deyirəm ki, 92 bizdə stabil deyil. Bu saat gömrüyü də qırğın gedir, bir yeni mövzu var. Yumuşaq hibrid avtomobilləri artıq hibrid qəbul eləmək istəmirlər. Əslində, məntiqlidir, çünki onların yanacaq sərfiyyatı elə normal daxili yanma mühərriki kimidir. Sadəcə, startda biraz avtomobilə kömək eləyən o həmin o yumuşaq hibrid sistemlərindən söhbət gedir və kifayət qədər bahalı avtomobillər də var ki, onlar həmin sistemləndir. İndi gömrük bu qərarı qəbul eləsə, əlbəttə ki, o avtomobillərin qiyməti qalxacaq və mən bilmirəm, onlar nə qədər artıq bizim bazara uyğun sayılacaqlar. Bax, bu mövzu var hazırda, bu öz yerində. Amma biz bu dəfə Ford Fusion'un real hibridindən danışırıq. Yəni, bu real hibrid Fusion'dır. Bildiyimiz yenə də o adi Toyota Prius'larda olduğu kimi. O ən populyardır deyə həmişə onu misal gətirirəm. Amma baxıram avtomobilə, valla 20 min ətrafında, 20-21 min manat ətrafında Fusion hibrid. Çox belə yaxşı qiymətdir, bir çoxların maraqlandığı avtomobildir. Biz bir dəfə Fusion çəkmişdik, amma o hibrid deyildi və çox xeyli əvvəl olub. Ona görə gəlin bu avtomobil haqqında sizə ətraflı məlumat verək. Rəşad üstə, bəlkə də bir 5 il olardı biz o köhnə Fusion-u çəkmişdik. Olar, hə. Dün elə həmin videoya baxdım, biraz buna hazırlıq məqsəddir. Nə qədər yaxınlıq var buna? Bu başqa bir nəsildir. Eyni avtomobillər də əslində, sadəcə yanacaq sistemində hibrid olmağı fərqlidir. Bir də orada çəkilişimizin elə ilk dövrlərdir, müəyyən məlumatları tam verə bilməmişik. İndi çalışacaq, necə deyərlər. Mövzunu biraz da genişləndirək. Hə, əslində, həm ona görə, həm də mühərrik, sürət qutusu, bunlar haqqında bir məlumat. Həm hələ də çox soruşurlar, bunu da indi sürücü dedi ki, özü Amerikadan gətirdirib onu və özünün gətirdiyi şərtlərlə ona haradasa 21 minə yaxın qiymətə başa gəlib ki, indi hətta dedi ki, elə o qiymətə də satır, amma mənə çox qiymət belə baxanda öz Mercedesimdən sonra buna təəccüblənirəm ilk dəfə ki, nə yaxşı bula belə ucuz qiymətə. Rəqbət, çünki bunları auksiyonda Amerikada baxsaz, yəni qiymətləri ucuzdur, elə baha deyil. Çünki maşın gözəl maşındır. 5000 dollar ətrafında elə bir qiymətlər olur haradasa. Vəziyyətinə görə dəyişir, də o? 3000-dən 8000-ə qədər bir fərq var. Orada artıq avtomobilin 7995 dollar. Orada avtomobilin zədəsindən söhbət gedir, hibrid sistemindən söhbət gedir. Necə qulluq olunub, ondan söhbət gedir. Bu avtomobilin baxmayaraq yürüşü çoxdur bunun.
Bunun ya sizin iki variantınız var Amerika'dan avtomobil gətirəndə. Ya yürüyüşü çox sağlam avtomobil gətirəcəksiniz. Və yaxud da yürüyüşü az zədəli avtomobil gətirəcəksiniz. Artıq orada hətta yəni yürüyüşü çoxsa deməli yaxşı avtomobil. Ha, belə deyək. Ona görə qiymət. Nə qədərdir bunun yürüyüşü? Çünki Amerikalı 200 280 min. 245 min. Çünki Amerikalı necə belə pistə çıxmasın axmaq deyil ki, az yürüyüşlü avtomobil və saf vəziyyətdə sizə ucuz qiymətə satsın. Təbii də. Ya bunun yürüyüşü çox olur, canını qutarır. Necə biz həmişə deyirik ya avtomobilin resursu 200 min götürülür. Bütün inkişaf eləmiş dövlətlərdə elədir. Çünki orada usta xərcləri çox bahadır, dəhşət bahadır. Adamlar bilir ki, 200 mindən sonra artıq bunun böyük texniki xərcləri başlayır və ona görə canını qutarmağa çalışır avtomobildə. Ona görə ucuz qiymətə satırlar. Amma burada bizə yad olan işdə yoxdur. Gəlin bir avtomobil ümumi bir ənənəvi olaraq bir giriş verək. Bu qarşımızda olan ikinci nəsil Ford Fusion-dır. Bunu Avropada Mondeo adından da tanıyırlar. Bəli. İkinci nəsil 2012-dən 16-ya qədər deməli bunun birinci restylingi gedir. Yəni 16-dan sonra artıq restyling variantı. Biraz texniki təkmilləşdirmə olmayıb demək olar ki, biraz facelifting eləyiblər yeni nəsildə. Bunu da istehsalı Meksikada yeri gəlmişkən. Hə, istehsal Meksikadır. Biraz ön hissədədir, bamperdədir, arxa şıxlardadır. Biraz yüngül dəyişiklikləri var. Qalan bizdə ənənəvi olan populyar mühərriklər hansılardır? 1.5, 1.6 və 2 mühərrik. Çünki bunun böyük mühərrikləri də var, 3.5-lər. Gömrük rüsumlarına görə biz onu artıq bizim şansımız yoxdur. Hə, təbii. Bu avtomobildən məhz söhbət gedirsə, hibrid sistemi, bunda artıq o siz dediyiniz yumşaq hibrid sistemi deyil. Hə, amma yumşaq dəqiqə problemə çevrilib artıq. Tam hibrid. Əslində problem... Yəni gömrük üçün problemə çevrilib, bizim üçün yox. Bizim üçün əslində bizim xeyrimizə idi o variant. Yumşaq hibridi, hibrid adından gömrük rəsmək. Amma mən burada ilk dəfədir ki, gömrüyə haqq verirəm ki, amma tam, bunun tullantısı ilə daxili hamma eyni şeydir də. Bəli. Hə, orada... O sadəcə onun, deyək ki, pillələr qutusunu qoruyur və s. Yəni bu texniki məsələdir də. Bu da gömrüyə dəxli yoxdur. O tullantıya görə baxırsa, bəli, o hibrid deyil. Bəli. Yəni sən onun yanacağına verdiyin pul belə daxili yanma nə idi? Əslində hibrid nədir? Hibriddə avtomobil daxili yanma mühərrikinin işləyir. Şarj olduqdan sonra artıq bəli, batareykaların gücü varsa daxili yanma mühərriki sönür. Sönür. Ha. Və hibrid sistemi başlayır işləməyə. Yəni bu dəqiqə mən bunu işə salım, tərpədim, hibriddir də. Yəni bunun bəli, tullantısı yoxdur. Bəli, bu yerindən elektromobil kimi götürülür. Ay sağ ol, amma o işlər elə deyil axı. O elə deyil. O biraz Çinin bir fəndi oldu. Bizim gömrük də biraz indi ayıldı. Yəni texniki olaraq əladır, texniki olaraq. Yəni karıfkanı qoruyacaq falan. Yaxşıdır. Hə. Amma faktiki olaraq tullantıdan söhbət gedirsə, qardaş, o deyil də. Əslində texniki olaraq da əla desək, o boyda həngamə, əlavə avtomobildə yüklənmə, elektronika 10 at gücünə görə. Amma orada bu boyda həngamə yoxdur axı. Bildim. Yəni sürət qutusunda bir xırda, sürət qutusunda xırda elə. Siz onun mühərrikxananı açanda heç bilə bilməzsən ki, bunda istənilən biz hibrid avtomobilləri açan kimi bu gözümüzün qabağına gəlir. Amma budur. Və bu nagillərdir. Bəli, bəli. İnverter və s. budur. Yandırar, öldürər. Bundan bilirik ki, burada yüksək gərginli bir elektrik var. Bəli. Bu təmiz hibriddir və bu həm də bizim tanıdığımız hibrid sistemidir. Yəni qorxulu bir şey yoxdur, bilirik. Yəni artıq hibrid ustalarının bundan necə lazımdır başa çıxır. Bu avtomobilin digər hibridsiz olan Fusion-lardan yeganə fərqi nədir? Mühərrik eynidir, yağ tələbinə də baxsaq 520 Amerika variantında. 520 M2C. Bu mənim maşınıma barda alın döktüyümüz eyni tələb olacaq. Burada sadəcə fərq nədir? Ford'un M2C 945. O da həmin qutudadır. Sizdə MS 63-95 gedir. Amma ikisi də Bardalın 520 XT-sindədir. Bəli, hər ikisi eyni yağı götürsək, onun üzərində bəli, insak standartından tutmuş Ford'un, Chrysler'in tələbləri üzərindədir. Bəli, baba oradadır. 520. Fərq nədir? Bu xüsusən 1.5 mühərriklərə aid olan tələbdir. Adətən biz nə görürük? 1.5-də 520 görürük. 2 mühərrikdə isə görürük 530. M2C 946. Amma bu hibrid olduğuna görə və istehsalçı xüsusən də bundan yanacaq tullantılarının miqdarını, xarici olmuş qazların miqdarını az istəyir deyə bunun da tələbini aşağı viskozitili yağ verib. Amma yəqin bu sualı sizə verirlər 520. Də bu hibriddir deyə çox daxili yanma mühərriki ilə çox işləmir deyə və yaxud nə bilim deyək ki də 70%, 60% işləyir deyə yağ intervalında fərq yaranır. Təbii ki, təbii yəni daha gec yağ dəyişdirir. Təbii ki. Normalda bizim sürücülər o qədər dərinliyinə getmirlər. Yenə standart yanaşırlar. Elə deyir 8-8. Amma biz yenə də
çalışırıq ki biraz heç olmasa 10 minin üzərində bir yürüyüş verək ki. Ha da yani çünkü olsun. Ən azından biraz insafsızlıqdır. Daxili yanma mühərrik və hibridə qarşı eyni yürüyüş vermək. Ha, düzdür. Yəni sürücü özü də bunu qəbul etməlidir ki, yəni bu avtomobil bütün ömrünü mühərrik yağı ilə işləmir də. Bəli. Arada o dayanır və sən keçirsən batareyalara. Hibridin yeganə mənfi tərəfi nədir? Avtomobil istənilən vaxtı mühərrik sönür, işə düşür, sönür, işə düşür. Və bildiyimiz kimi mühərrikin ən birinci düşməni soyuq startdır. Soyuq start, bəli. Ona görə də bunlarda əsasən biz nəyə görə də tövsiyə edirik? Hansısa bir köməkçi qatqılardan, full metal kimi, eliksir kimi ki, o siz start zamanı aşınma olmasın. Ha, onda iş olur ideal, gözəl. Və bunları biraz da hibrid avtomobillər agresiv sürüş xoşlamırlar. Dediyim kimi siz elektrik mühərrikinlə gedirsiniz. Ani sürətlənmə lazımdır. Və keçir daxil sanki yanmaya. Ani qaz verib maşını xodduyusunuz. Bu da təbii ki, yenə də mühərrikin resursuna ziyandır. 180 at gücüdür. Mühərrikin verdiyi at gücü 141-dir. Hibridin hesabına, hibrid o elektromobil, o axırını çəkdiyimiz kiyə kimi də. Hesabına bəli, 188-ə gətirir, çıxardır. Yağ dəyişmə xərcləri bardağla 110 manat, Alpinlə 90 manat. Yəni bir böyük məbləğ deyil. Məndə niyə çox pul istəyirsiniz məndən? Siz biraz imkanınızsınız da bazı maşın sürürsünüz sanır. Fərq qoyulmalıdır. Necə gömrük fərq qoyulur. Soyutma mayası C12 ənənəvi olaraq Ford yenə də eyni 12 plus deyil də, 12. 12 plus deyil, xeyr. 12 plus. Amma 12 plusun rəngi də axı. Yoxsa 12-dən üzü yuxarısı. 12-dən üzü yuxarı, 12, 12 plus, 12 2 dənə plusla hamısının, yəni hamısı bunların karboksilatlı antifriz sayılır. Yəni propilen glikol tərkibli. Hər üçündən istifadə etmək olar. Və soyutma mayəsi? Soyutma mayəsi yenə də daha doğrusu əyləc mayəsi. Soyutma mayəsi bu hansı ki inverter mayı. Bu da eyni olaraq C12 sayılır. Yenə də qırmızı antifrizdir. Bu da DOT 4. Əyləc mayəsi DOT 4. Ford'un xüsusi bir tələbi yoxdur. Mühərrik haqqında bir maraqlı bir məlumat verim sizə. Ümumiyyətcə 4 taklı mühərriklərin patenti Otto mühərriklər adlandırılır bunu. Yəni ilk olaraq Otto bunu kəşf edib deyə patentini də alıb. Ondan sonra Atkinson deyilən bir adam, Atkinson, soyadı Atkinson adlandırılır. Mr. Bean deyirsən də? Elə Mr. Bean, Mr. Bean əmsin. O nə edib? O 4 taklı mühərrikin taktlarında biraz, 4-cü takta biraz fərq yaradıb və çalışıb ki, Otto'nun o patentindən yan keçsin. Nəyə görə edib? Ondan sonra... Yumşaq hibrid kimi də? Yumşaq hibrid kimi. Səbəb nədir? Otto mühərrikləri yüksək o sıxılma ədədinlə işləyir. Yüksək sıxılma ədədi də bizə yüksək aktanlı yanacaq istəyir. Amma Atkinson mühərrikləri, hansı ki Ford ondan istifadə elədi, burada artıq birbaşa püskürmə olan mühərrikdir, amma aşağı sıxılma ədədidir. Bu o deməkdir ki, Amerikada fikir versən 87 RON aktan istəyir bizdə. Yəni aşağı aktanlı yanacaqla baxmayaraq ki işləyə bilsin yəni. Birbaşa püskürmədir, işləyə bilir bu avtomobil. Bu, da Atkinson variantıdır onda. Bəli, Atkinson variantıdır. Ümumiyyətcə, nə baş verdi? Asiya avtomobilləri nə edilər? Ekoloji tələblərə görə keçidlər hibrid sisteminə. Avropa nə edilər? Avropa isə hibridə meyil eləmədi. Avropa mühərrikin həcmini azaltmağa çalışdı. Onun hesabına atılmış qazların miqdarını azaltdı. Və Amerikada baxdı ki, bunu edəcəyi bir şey yoxdur. Asiya bunu eləyib, bu da bunu eləyib. Həm də Amerika kişilə bilmir, çünki tələbat böyük avtomobillərdir. Və artıq bir çarə tapdılar ki, Atkinsonun yolundan geçsinlər. Bax, belə bir kompromis əldə ediblər. Sürət qutusu bunda variatordur. Bax, amma sadə versiyalarda, hibrid olmayanlarda avtomat sürət qutusu. Biz çəkdiyimizdə variator deyildi o vaxt. Avtomatdır. Bizim həmişə şikayətimiz olurdu 2016-ya qədər olanlarda ki, pillələrdə vurma, o da ki, proqram təminatından bağlı. Variatorda artıq bu problem yoxdur. Özü də bunların variatoru maraqlıdır ki, mən bugünə qədər problem eşitməmişim ümumiyyətcə. Xarab olmaq söhbət. Ondan sonra bu avtomobilin yaralı yeri, evap sistemi, evapı da əslində xarab eləyən bizim təyinata uyğun olmayan yanacaqdır. O 92-dən istifadə edirik. Baxmayaraq yenə də deyirəm, bu mühərrikin sıxılma ədədi aşağıdır. 9.5-dən 10.5-ə qədər. Teoretik olaraq 92 istifadə eləmək olar.
Ama istifade edende ne baş verir? EVAP'da problem yaradır. Hatta sürücünün özü bize dedi ki, ben bunu yeni alanda 92'den istifade edim. Kısa bir müddette şamlar ve alıştırma makaralarını sıradan çıkarttı. Tabii de onu ben hemşe ona göre ki, 92'nin hatta bugünkü bazı Çin markaları kapağı da yazır. Deyirəm ki, 92 bizde stabil değil. Yani eğer belki de misal üçün de Çinli gelip buradan bir defa 92 nümunesini götürüp, o olup bizim yerli istesal, bakıp deyip, ha buna uyğundur. Bəli. Amma Çinli nə bilsin ki, sən 2 ay sonra gətirib Rusiyanın 92-sini, nə bilim, Türkmenistanın və s. Yəni, bir çox fərqli yerlərdən gəlir axı 92. Rəqib, biz bunun o illər öncə olan çəkilişinə dünən baxırdım. Hı-hı. Həmin o çəkilişdə biz qeyd elədik ki, deməli, neft ayırmada yenə nəsə problem var, yanacaqdan iyi gəlir. Ha. Çünki yay boyu, bütün yay boyu, indi bəlkə də qalan vaxtlarda da, amma yay boyu bu dərhal hiss olunur. Və 2 ay, 3 ay yanacaqdan iyi gəlmə, 92-nin problemi, o da necə olur, cəmaat başlayır yazmağa ki, yox, nəsə burada var. Bəli. Ha, bu məsələ budur. Bir də ki, soyutma sistemi ilə bağlı şikayətlər var. Pompasıdır, termostatıdır, biraz onunla bağlı şikayətlər var. O da ki, 150-200 mindən sonra özünü bir üzə verir. Bir də ki, bunların o vakumsaz datel deyilən bir hissə var, vakum yaradıcı. Əsasən onu sürücülər əyləçdə hiss eləyir, əyləçdə görür ki, ağırlaşma var. Deməli, onun simptomudur ki, vakumsaz datel dəyişməyin zamanıdır, vakum yaradan. Bunlar bunu əsas diqqət edilməli yerlərdir, dedim ki, ön işlək hissələr Macpherson'dur. Yəni, bildiyimiz ön çəkən avtomobillərin bugünkü gündə 99, deyərdim 100% hamısı Macpherson'dan istifadə edilir. Arka hissədə ümumiyyətlə heç nə yoxdur. Bu sürücü üçün yaxşıdır. Yəni, baxaq da. Baxaq, çox yaxşı xatırlayıram ki, biz o vaxtı bu avtomobilin salonunu bəyənmişdik ki, kifayət qədər genişdir. Onu xatırlayıram. Bu avtomobilin bir mənfi tərəfi nədir? Hı-hı. Hibrid olduğuna görə yük hissəsində. İndi yük hissəsinə baxacaq. Amma məsələn, arxa bizim fikirləşdiyimiz müqayisədə bu qiymət olan avtomobillərə baxanda, məsələn, biz o baxanda isə C-Class-la müqayisə eləmişdik. Yəni C-Class-da sən belə rahat otura bilmərsən. Bu genişdir, rahatdır. Yox, öz segmentinə görə salonu tam, necə deyirlər, istəklərimizə cavab verir. Hə, düzdür, indi salondan danışacağıq bu üst parça falan bu heç, amma yəni avtomobilin genişliyi, biz onda da dedik ki, yəni ailə üçün də uyğun avtomobildir, bu da önəmli məsələdir və bu da onun baqaj hissəsi. Bax, fikir versəz, bura, görürsünüz, itkiyə gedib. İtkiyə gedib. Sadə variantlarda bu yoxdur, ona görə hətta öz siniflərinlə müqayisə eləsək, bunların yük hissəsi həddindən artıq geniş olur. Ha. Amma hibriddə artıq o sözü deyə bilmirik. Heç burada qalxmır axı bunun. Buranı, yəni bu. Hə, buranı qurban vermiş oluruq. Qalxır. Ha, qalxır. Qalxır. Ehtiyat təkəri oradadır. Yəni, qısa ehtiyat təkəri deyəsən bu da. 125-80-16. Hə, bunlar o əvəz edici yarımçıq təkərlər sayılır. Sadəcə bax, bu hissə siz böyük bir, hansısa bir çamadan yerləşdirmək istəsəz, əziyyət çəkəcəksiniz. Bir dənə mənfi gördüyüm odur. Hə, o da ki, indi hibrid istəyirsənsə buna haradasa qanun olmalısın. Amma dizayn gözəldir. Siz təsəvvür edin, 5,5 ətrafında bir yanacaq sərfiyyatı var. Hə, dizayn gözəldir. Bu da çənin qapağına da bir daha baxaq ki, nə yazıb bura amerikalılar. Easy Fuel deyə bir şey yazıb. Bu bilmirəm nədir. Y0, Y15. Yəni burada o Avropada biz bugün Y5, Y10 görürük. Yəni o bizim dillə baxanda 92-95 kimi götürülür. Kəsiz əslində yəni o 92-dən söhbət gedmir, amma burada bu təxmin Amerikanın həmin o 87-sidir. Bəli. Amma yəni bu o demək deyil ki, biz buna 92 tökə bilərik. Bizdir. Bunu bir daha deyirik. Yəni istinad eləyə bilərsiniz, baxa bilərsiniz, amma faktiki təbii ki, qərarı sürücü verəcək. Tökürsən tök. Amma sonra o problemi gözə almalısan da. Eynən. Məsələ budur. Amma indi salon haqqında oturaq avtomobildə danışaq. İnşallah. Keçək salon. Çünki salon yadıma gəlir ki, kifayət qədər xoşuma gəlmişdi. Görək, bu da ondan da yoxsa yox.
Sen götürmeyerek bir bade elektromobil kimi. Ha, baba on değil lan. Ama mesela o yumuşak hibritlerde bu belə deyil. Ha, çünkü yumuşak hibritlerde daima işleyir. Ha, yani kanaat yoktur. Ama bunun salonu biraz başka cür değil abi. Biz geçen defa baktığımız başka salonuydu. O salonda da bir fark yoktu. Ümumiyyətlə bunlar 5 Fusion'lar 5 komplektasiyada bırakılır. Necə ki o Mercedes ki bölür. Avantgard var, klasik var, elegant var. Bunlarda da elə bir gedir S, SY, Titanium, ondan sonra gedir Platinum və Sport. Bu SY deyirsən. Hibrid variantlar iki cür olur. SY və Titanium. Titanium artıq tam dolu avtomobil sayılır. Lük da olur. Bunda ha komplektasiya. Ha bu biraz zəif komplektasiyadır. Zəif deyirik, amma sürücüyə lazım olan oturacak qızdırıcılardır, memory paketlərdir. Yəni klimat kontroldur. Bunlar var. Düz bu avtomobildə zolaq tutmadan olanlar var. Bunda yoxdur. Bu biraz belə büdcəli variantdır. Burada yazbəkən deyim, məsələn birinci nəsildə bax burada qeyd olunmuş nikel metal hibrid idi. Sonra keçdilər litium ion batareyalara. Litium ion ümumiyyətlə litium ion ən doğru məşhur olan litium ion. Bir de onu deyim. Bunların batareyalarının ömrü yarım milyona qədər verilir. Bunların ölçmə metodu necədir? Batareyalar ömrü 3 hissəyə bölünür. İdeal vəziyyətdə 3-də 3 gedir. Orta vəziyyət 3-də 2-dir. 3-də 1 artıq elə sanki batareyanın artıq 30% işləyir də. Bu avtomobil 240 min yürüşü var. Sürücüsündən soruşdum, dedi hələ 3-də 2 göstərir. Əslində biz bunları məsələn bu gün o Priuslar nümunəsində eşidirik də, Delaverus-a gəlində soruşurlar ki, məsələn batareyanı onlarda faiz, onlarda faizlə göstərir. Misal üçün normalda yo dəyişdirməyi deyirəm. Bir var full dəyişdirmək, bir var 80. Bunda da eyni məsələ var. Hı. Bunda da var. Demək olar ki, sistem demək olar ki, eynidir. Ha, bu artıq bizə biraz belə təsəlli verir ki, bildiyimiz şeydir də. Tutaq ki, Prius-a baxan bir usta, Dilaver ustanı götürsək, rahatçılıqla buna baxacaq. Çünki sistem olaraq eynidir. Yenə də eyni inverterdir, eyni batareykalardır. Yəni ehtiyacələr də bizim bazarda, yəni artıq çoxdur deyə bu. Çoxdur. Maddələr artıq çoxdur. Bunun adicə siz təsəvvür edin, mənə suport lazım idi. 40 manat aldım. İkinci. Hə, artıq yəni tələbat çoxdur deyə gətirən də çoxaldı. Çoxdur. Təbii ki, o da qiyməti. Monitor özünküdür, yoxsa? Özünündür. Özünündür. Burada dəyişiklik yoxdur, özünündür. Sensor monitordur. Sensor da yəni biraz sensorun reaksiyası sözün açığı zəifdir. Baxmayanda 2012'nin yani müasir sensör değil. Ama neyledim? Havalanmanı koştum. Ha, buradan da manual da söndürmeyi olur ve buradan da söndürmeyi olur. Onu yapışabilirler. Aslında o sevdiğim meseledir ki tam sensordan asılı değilsin. Yani iki variantın ikisini de verirsin. Ama tabii ki bunlar da sıfırları tutmur radyolar, ancak nöqtelerinden tutur. Nöqte 1, nöqte 2, nöqte 3. Amerikanın nezi deyirler. Bu yaxşıdır da, bizim için var. Bizim için hesaplanmış. 106-3 var yani. Esas odur. Kör zonaları çoxdur bu avtomobilin. Kör zonada şikayetler çoxdur. Ama niye burada hatta köməkçi güzgü de verir axır? Elə köməkçi güzgünü məhz ona göre verir ki, birinci defa ben o köməkçi kırda güzgünü Fusion'larda gördüm. O da kör zonanın kompensasiya eləmək üçündür. Hə, amma eləyə bilib də yəni məsələn. Eləyə bilib yenə də ona da müəyyən bir zaman lazımdır uyğunlaşmaq üçün. Ki birinci dəfə oturanda sanki güzgün biraz daralmış variantıdır. İki dənə avtomobil görürsən. Hə, o da var. Amma öyrəşmək yəni çətin bir şey deyil. Avtomobilin materialları yaxşı materiallardan istifadə olunur bu avtomobildə. Bax, cihazlar lövhəsi baxsanız yumşaq plastik materialdır. Bu da deməkdir ki salon tam səssizlikdir. Elə bir kənar səslər yoxdur. Ha, yəni bu qoltuq altı yeri genişdir. Sənin sevdiyin stəkan yerləri var. Burada da hətta əlavə yerləri var. Bu hissədə hə, yerlərimiz var. Bu salfet falan belə şeylər rahat orada əl altına qoya bilərsən. Bunu qiymət baxımından belə deyim də Hyundai Sonata bu illərdə onunla da müqayisə etsək, daima məndən soruşurlar. Chevrolet Malibu, Ford Fusion, Hyundai Sonata. Mən həmişə bu avtomobilin tərəfdarı olmuşam. Həm qiymət baxımından demək olar onlar eyni sayılır. Ford, həm də Amerika variantlarıdır da bunlar əsasən. Üstəgəl də Ford'du. Yəni Ford'un keyfiyyəti, Ford'un çipliyi. Əslində reallığı götürsək Raik bəy 20 min manata bu cür demək olar ki idman kənardan idman yönümlü bir avtomobil, komfortlu avtomobil ala bilməzsiniz. Bazarda da bir təklif yox. Ona görə qiyməti mənə kifayət edir. Mükəmməl aerodinamikası var. Yəni bu avtomobilin
kənardan baxanda da elə bilinir ki, aerodinamikasını gözəl işləyir. Amma onsu da sən artıq bu avtomobili gətizdirə bilmərsən Amerikadan. Çünki yaşı onun keçən avtomobilləri gətirmək olmayacaq. Kim gətiribsə indi keçən ilə kimi, bu sürücü kimi? Bunun restylingini gətirəcək. İl yeniləcək və qiymət dəyişəcək. 2012. Yəni bunu, məhz bunu bugün gətirə bilməyəcəksən. Ona görə kim ki gətirib, indi onu rahat sata bilir artıq. Bəli. Yəni əslində belə olanda bu kimi avtomobillərin qiyməti biraz artır əslində. Çünki artıq davamı gəlmir. Alıcı qüvvəsi də təbii ki də onun gücü bunu çatır. Tam modelin özü gəlmirsə, Rəqib bəy, sizlə razıyam. Yox, iz olaraq deyirəm. Qiymət dəyişir artıq. Amma restyle gəlirsə, yəni orada aralarında 1-2 il fərq var. Gövdə dəyişikliyi yoxdur. Qiymət fərqi var amma. Qiymət fərqi var. Hə, var. Olacaq da. Yəni tutaq ki mənim vur tut 20 minim var da, yəni maksimum 20 minim var. Sən də deyirsən ki, gəl 25 minə, 30 minə alaq, amma nə bilim 2015 alaq. Mən də deyirəm ki, ona mənim gücüm çatmır da yəni. Amma bu avtomobillərin belə deyim də bir bum yarandı. Hal-hazırda bazarında durğunluq yaşanır. O qədər də belə güclü satıcılıq qabiliyyəti yoxdur. Çünki nəyə görə tələbdən artıq avtomobil gətirdi. Bəli, bəli. Bizim problemimiz nədir? Hamı hər şeyi eyni anda hamı eləyir. Normalda biz avtomobil alverçisi deyirik. Avtomobil alverçisinin özü bir sənətdir. Avropada ona avto diller deyilir. Bəli, o bazarı qiymətləndirməlidir. Amma bizdə hamı alverçisidir, qardaş. Hə, elədir. Usta da maşın sürücü kimi də. Usta da maşın gətirir. Əlavə pulu evdə bir 20 mini varsa Amerikadan maşın vurub gətirəcək. Bəli, bəli, hamı. Özə bu koronavirus zamanı onlayna öyrəşdik deyə hamı artıq bunun bir rahat olduğunu öyrəndi və bugünkü gündə həkim də maşın gətirir. Usta da maşın gətirir. Bəli. Bu da təbii ki, avtodillerin işinə maniyə yaradır. Elədir. Ya, hətta bu gün məsələn peşəkar məşğul ola bilər. Bu gün yeni elektromobilləri ki, indi biz çəkirik. Bax, keçən də çəkdiyimiz hətta hibridləri götürürdük. Kia Sportage filan. Yəni sən bu gün baxırsan ki, hibrid gətirən rəsmi dillerlər başa düşür ki, onu sərf eləmiş. Çünki mən fikirləşirəm ki, rəsmi dillerdən alacağam. Təbii ki, də diller pul xərcləyir, işçi və s. filan. Amma mən özüm onu gətirəcəm. Mənə də eyni şərtdir. Onsuz da vergi yox, ƏDV yox, elektromobildir. Hələ özüm gətirirəm, sürürəm. Razıyam. Və onun bazarını öldürürəm. Mən ona ümumiyyətcə bizim cəmiyyətin dolanışığı bir zəncirdir. Bu zəncirin qopmağıdır. Əlbəttə. Burada nə baş verir? Avtomobil ticarətindən peşəkar məşğul olan adam avtomobili gətirdi, satdı, pul qazandı. Qardaş, o pulla gəlir mənə xeyir verir, yağ dəyişir. Mən gedirəm restoranda yemək yeyirəm, ona xeyir verir. Bəli. O gedir bir paltar alır, o paltar satana. Amma burada artıq zəncir qırılır deyə artıq elə də. Pul dövriyyəsi dayanır. İndi bax məsələn ehtiyat hissələri sahəsində bunlara rahatlıq var artıq. Türkiyə ilə də deyilənə görə belə bir mexanizmi icra eləmək istəyirlər ki, Türkiyədən gətirilən mallara güzəştlər olsun. Məsələn necə ki Rusiyadan gətirilən gömrük rüsumu yoxdur. Bunu Türkiyədən də eləmək istəyirlər. Hə. İndi Rusiya bazarı o qədər o bazar deyil də ki, oradan hər şeyi gətirə bilərsən, xüsusən də indiki vaxtda. Amma Türkiyə bazarına biz bunu tətbiq eləsək, əla gözəl, amma fikirləş nə olacaq? Rəsmi distributorlar yoxdur bu ehtiyat hissələri gətirənlər. Olan bazar öləcək. Bəli, çünki bəli. Dükan deyəcək ki, mən bunu alıram, misal üçün, filan qrup şirkətindən, bunu mənə verir 5 manata. Təbii ki, Türkiyədə ucuzdur, çünki daxili bazar, istehsal, böyük bazardır deyə Türkiyədə logistik məsələlər və s. Mən onu belə çıxı ki, Türkiyədən alacağım. Buradakı distributorun birazdan bazarı öləcək. Təbii ki, Rəqib bəy, adicə yağ məsələsindən baxsaq, biri var, distributor Almaniyadan yağ gətirir, 36% vergisini ödəyir, gətirir burada işçilər saxlayır, vergi ödəyir. Bəli. Yağı satır, üzərinə gəlir, qoyur, satır bizə. Bəli. Və təbii ki, biz də onu alırıq onlardan, biz də üzərinə gəlirimizi qoyuruq. İşçi saxlayırıq, vergimizi veririk. Təbii ki, bu qiymət gəldi artıq 2 qat artdı. Bəli, amma indi ona çıxır sıradan, sən birbaşa gətirirsən, Türkiyədən özünü satırsan. Kimsə internet yolundan vurdu. Təbii ki, alıcı üçün rahatdır, əladır. Hə. Amma yenə də zəhər. Sahibkarı düşünmək lazım. Burada bir yağdan söhbət gedir, amma bir yağdan zənciri qırdı. Hə, elədir. O belə. Hə, bax, bu kimi məsələlər indi... Bugünkü gündə düşünürük ki, hamı deyəcək ki, Rəşad sizə təsir eləyir. Bu tək mənə təsir eləmir. Mən qazanmalıyam ki, mən gedim, nə bilim, bir digər adama, bir marketə xeyir verim. Hətta market, nə bilim, sən gəyə bir ev tikəcəksən, ev tikəcəksən tikinti sektorudur. Amma sən onları etməyəcəksən artıq. Təbii ki, bu ümumi iqtisadiyyatın durğunluğuna gətirib çıxaracaq. Bəli. Qazanan qazanacaq, hə, yenə də qazanan olacaq. Amma ümumi o zəncir qırılırsa,
Tabii ki de orada misal üçün dediğin kimi resmi nümayəndəliyin bir 50 işçisi varsa, bunlar işsiz qalacaq. İşsiz qalan da gedib oturacaq patıya matıya və salan da. Adi, budur da. Biz bu Avropa nümunəsinə baxsaq, Avropa bu məsələni 100 ildir keçib. Adi, bütün avtomobil istehsalçılarına baxaq. Qardaş, Ford'un pulu yoxdur, zavod açsın, monitor bıraxsın. Yəni, Ford üçün onu eləmək nədir ki? Ford'un pulu ama, yoxdur ki... Amma onu məhz istehsalçıdan alır. Bəli, Ford'un pulu yoxdur ki, oturacaq bıraxsın. Onunu bıraxar. Sadəcə, avtomobilin maksimum 30% özü istehsal edir. Digər məsələləri o qolları dolandırır ki, iqtisadiyyətə bir faydası olsun. Bunu düşünmək məntiqli eləmək lazımdır. Biz nə edirik? Biz bir dənə bina tikəndə hər şeyin özümüz istehsal edirik. Ha, ay sol. Pəncərəsini də, qumlu da. Adi bir idarədir. Balansında 20 dənə maşın var. Deyir ki, gəlim yağ vurum. 20 dənə maşının var da sən. Yox, qoy özüm gətirim, oradan da özüm qazanaram. Aydındır. Hə, bax budur məsələ. Bu avtomobillə bağlı isə, deməli 2003 Ford Fusion seriyalarında 2013 də olsun. Deməli bunu qeyd etmək istəyirəm. Bu avtomobilin görməsi və reaksiya verməsini təmin edən sensorlar, kameralar, radara əsaslanan sürücü yardım və texnologiyalarına sahib olub. Fusion sürücülərin düzgün zolaq mövqelərini qorumasına da kömək edə bilir. Yəni zolaq tutma sisteminden danışıram. Bilmirəm indi bunda var yoxsa. Bunda yoxdur. Yoxdur. Uyğun parking, yəni o komplektasiyalar var, onu demək istəyirəm ki, 2013-də hətta Ford hətta bunu o vaxt eləyib də. Yəni biz indi bu gün yeni avtomobillərdə bunları görürük, deyirik, bunu vurğuluyuruq xüsusilə də. Amma bunlar artıq inkişaf etmiş bazarlar üçün yeni bir şey deyil. Məsələ ondadır. Və salonla bağlı da ki, belə baxanda xüsusi bir şey yoxdur da. Əsas həmişə fikir verdiyimiz məqamlar bunlardır. Bir də ki, bu yuxarının biraz belə parça formasında olması onun çox da full komplektasiya olmamasından irəli gəlir. Biraz hündür boy adamlar, 1.80-dən boyu hündür olan adamlar üçün biraz diskomfort yaradacaq. Nəyə görə? Aerodinamikaya görə damı maksimal əyiblər, papristan hiss edə bilirsiniz. Və bu hissədə artıq fikir verirsiniz, yer qalmır. Baxmayaraq ki, oturacaq aşağıya verilir. Amma bu həm də avtomobilin daha sürətli getməsinə hesablanmışdır. Təbii ki. Hibriddə ümumiyyətlə birinci növbədə aerodinamika hesablanır ki, o maksimal yanacaq qənaəti əldə etsin. Və onu da burada eləyə biliblər. Bəli, tam eləyiblər. Sürətlənməsi zəifdir. Yeah. 141 at üstə gəl hibridin verdiyi at 180. Amma hibridin köməyi ilə sürətlənə biləcək də təbii ki. Sürətlənir. Yəni iki mühərrikin tam sizə verdiyi deyil. Sadələrin sürətlənməyi daha yaxşıdır. Yəni sanki bilirsən əvvəl 1.6 Hyundai-ların sürətlənməsi kimi gəldi mənə. Amma mən sərhisin ki bunu hiss eləmirəm indi çünki. Yox, onu artıq o ayağı qaza basanda basan bilir. Zaman görürsən ki tam o deyil. Amma genişliyi yenə də bəli, keçən dəfə dediyimiz kimi idi. Mən burada tam rahatam, ayaqlarımı demək olar uzatmışam, genişdir. Mənə də. Və arxaya da çox mane olmuram. Mənə də rahatdır hər şey. Hə, arxaya da mane. Və hər şey tam rahat. Əl altında düzəlib. Yəni sürücü də düşünülüb burada sərnişində. Yəni Fusion-a hələ də soruşanlar var bizdən. Ona görə də dedik çəkək. Baxmayaraq ki, doğrudan da 4-5 il əvvəl çəkdik, o başqa variant idi və onda da həqiqətən də biz özümüz də yəni sonra baxırıq. İndi baxırıq ki, biz orada o qədər də lazım olan informasiyanı verməmişik. Yəni hər halda ona uyğun vermişik də. Bu gün alınma bununla bağlı çox geniş bir məlumat verdik. Biz çəkiliş edən zaman Fusion-ların yeni gələn dövrü. Bəli, bəli. Hətta biz onda ehtiyat edirdik, görsün detalları tapılarmı. Müşfiq etdi, Müşfiq dedi ki, tapıram bax, falan yadıma gəlir o. Avtomobil artıq tam o biz daim deyirik Çin avtomobillərini hələ biraz gözləyək. Ay sağ ol. Bu avtomobil amma o gözləmə periodunu artıq sona vurub. Yəni. Amma o vaxt yadıma gəlir ki, bunun Avropa variantından gətirmək məsələsi var, soruşurdular. Düzdür, Avropa sərf eləmirdi. Yəni, bahadır, amma, bahadır. Ya Amerika, Koreya bilmirəm. Koreyadan da gətirə bilərlər yəqin ki. Koreya bazarı ümumiyyətlə rəqibə son 1-2 ildir dəbə düşür. Amma sərf eləyir də, indi oradan daha çox qazanır. Buna qədər biz Koreyadan nə görürdük? Hyundai-yə gəldiyini görürdük. Bugünkü də artıq Mercedes də gəlir, BMW də gəlir. Ha, yox, yəni Jeep gəlir. Biz o gün Jeep Wrangler axtardıq, ora da gəlir. Koreya bazarının üstünlüyü nədir? Koreyadan zədəsiz avtomobillər gəlir. Mənfisi nədir? Biraz pastı, çürümüş və orada yox, aldanma riski də böyükdür, bilməlisən. Aldanma riski biraz çoxdur sizin. Amerika bazarında yürüş çəkmə məsələsi yoxdur ümumiyyətcə. Amma Koreyada bunu rahatlıqla eləyə bilərlər. Carfax-da görə bilirsən, orada Copart-dan baxırlar falan, amma yenə də orada adam olmalıdır. Var adamlar, soruşanda yönləndirmək olur falan, amma yəni gətirən də deyir ki, daha sərfdir. Şirkətlərin cəmi 20% güvənilirdi. Bəli. Qalan 80%-ində o məsələ yox. Necə ki, bugünkü gündə
Çin'den avtomobil gətirmə bumu yaşanır. O gətirənlərin içində yenə də cəmi 20% tam arxasında dayanacaq. Amma bu dəqiqə ən etibarlı nə baxımından, yəni məsələn gətirənlərə baxanda bu gün Çindən gətirənlər var ha indi. Bəli. Onlar bundan qabaq Koreyadan, ondan qabaq Amerikadan, ondan da qabaq Avropadan gətirən adamlardı. İndi baxırlar ki, pul burdadır, keçiblər ora. Əsas odur. Təbii ki, gündəm dəyişir. Ha. Amma Amerikada məsələn orada bizim dostlar var da, bir iki dəfə müraciət etmişəm. Bir iki qardaş qorxuruq. Deyirəm, nədən qorxursan? Deyir ki, mən burdan hər razıdan utdum onu. Okay, verdim sənə avtomobili, göndərdim. Amma sığorta problemdir deyir. Sığorta var eləyir. Amma deyirsən ki, Batumda maşını qarşılayanda deyirsən ki, bunun cızığı var. Sən qoyanda yox idi. Deyir ki, mən onda deyir sığortanı da tapa bilmirsən. Hər şey itir gedir və sonra deyir bizdən şikayət edirlər və yaxud da ki, bizim etibarımız sarsılır. Biraz ha, o məsələlər. Ha, amma Koreyadan gətirəm onu demir. Bu deyir ki, gətirirəm, problem yox. Artıq mən ümumiyyətlə Rəqib bəy, mən tez-tez avtomobil dəyişən bir adam kimi mən bu günə qədər avtomobil gətirməmişəm. Mənim o səbrim yoxdur onu göstərməyə. Yəni real görürəm ondan sonra. Üstəgəl də mən görmədiyim şeyə pul verə bilmərəm. Biri var, real mən hələ Bakıda 20 avtomobildən birini seçirəmsə, gözüm görə. Mən bunu şəkillərini gördüm. Mən işə salandan sonra mən nə bilirəm onun mühərrikini qaynadıblar. Şəkillə qız bəyənmək söhbətləri. Eynən. yenə də orada sürücünün riskidir. Amma indi məmnun qalanlar da oldu və qiymət çox fərq edir deyə. O fikirləşir ki, burada məsəl üçün mən bir 5000 qabağa düşəcəm. Düzdür. Qoy gətirim də. Elə. Və yaxud ətrafında görür ki, o gətirdi, bu gətirdi, ona uyğun artır, biraz ürəkləndir. Bir tanışımız G05 BMW gətirib. Son model X5. Koreyadan. Amerikadan. Avtomobil ideal vəziyyətdədir. 3 aydır avtomobili işə sala bilmirlər. Suda qalmış avtomobildir, hibriddir. Məsə orada işə salmışdılar. Xeyr. O fikirləşib gətirib düzəltdirərəm bunu. Çünki bəzən olur ki, işə düşməyən avtomobili sən gətirirsən bura, ucuz qiymət alsan. Adı bir qoruyucudan çıxır və buna jackpot deyirlər də. Bir qoruyucunu dəyişdin, sən 5000, 10000 qabaqsan. Amma Əl-Östəd ustanı tez-tez dəvət edirlər meyvəliyə ki, gəl bu maşını işə sal, çıxardım burdan. Bunun işi artıq meyvəlilik deyil. Bunu heç BMW Center hardasa bir 20000-dən artıq bir rəqəm dedi buna. Hə, yəni adam hələ ki, avtomobili atıb həyətə, bilmir nə edəsin, qalıb orada. Özdə problem də nədir? Biri var bu avtomobil, bütün ehtiyat hissələri var, sən bir yoxlama məqsədli xanadan götürə bilirsən. Bir də var son model avtomobildir, bu avtomobilin cəmi 2 yaşı var, hələ bunun nə ehtiyat hissəsi yoxdur, nə kincəli yoxdur, varsa da o sənə yoxlamaq üçün onu verməyəcək. Gəl indi John'u tap görüm, bu sənə nə deyəcək? Bax, onda kərəmə ağlamaq tutur. Ha belə, bu da həm avtomobil, həm də bugün bu mövzuda olan reallıqları biraz birləşdirib danışdıq sizə. Ümid edirik ki, çəkişimiz faydalı oldu. Bu maşınlarla maraqlananlar artıq daha dəqiq informasiyanı ala biləcəklər. Və bir də burada danışdığımız o yumşaq hibrid məsələsi, digər məsələlər ki var. Onu da yəqin ki, həmin aidiyyəti qurumların nümayəndələri eşidirlər. Hər halda müzakirələrdə bu mövzulara yer ayrılacaq, buna şübhəm yoxdur. Bunu da əlbəttə ki, həmişə olduğu kimi həftədə bir dəfə bizim təqdim etdiyimiz YouTube, Facebook səhifəmizdə izləyə biləcəksiniz. Çox sağ olun, Rəşad usta, siz də çox sağ olun. Çox sağ olun, təşəkkürlər, görüşərik. Görüşərik.